Yok. Olmaz'a karşı çok şey olmaz. Fevkaladarla Nazirliği hizmeti otorunda intim münasebetler baş verir. O olmaz yoksa bu olmaz. Sen yapma yok. Kimiydi o çiçeği sen Allah konuluyor. Bizim gördüğün formadayız. Yok, siz nöbedeydiniz. Kesen adamı bilirsiniz kimdi. Bu hizmetin içinde kimiydi o? Kimiydi o? Bizim hizmetin içinde. Haş edin, rehberlikten baş verilene bağlı mövke bildirsinler. Cenab-ı General Etibar Mirziyev'in cevabı kifayet edici değil. Belə ki, o dönemki tarihdə, avqustun 15-də mediaya manşet asfaltına bildirmiş ki, deməli, mən baş verənlərdən bilmirəm, məzuniyyətdəyəm, yəqin ki, cəzalanacaqlar. Çox maraqlıdır. Və digər məlumatda bildirir ki, sinəm əhdəslər burada bildirir, 20 gün bundan olur ki, o işdən çıxarılırdı. İşdən çıxarılırsa, cənab general niyə demir ki, artıq onlar işdən çıxarılırsınlar və aidət üzrə yüklənmiş orqanlarında işinə baxılacaq. Niyə baxılmanı vermir cənab general? Cənab bura dövlət yanında mühafizə xidmətinin baş idarəsidir. Burada birinci tarixdə sosial şəbəkələrdə yayılan, Azərbaycan Sınır Metafiyyətindən kənarda olan xidməti olduğunda bir yox, bir neçə həm qadın əməkdaşına çiğinlərində dövlət atributlarının sümbüllü ayvana ulduzu gəzdirən əməkdaşlarına qarşı intim münasibətləri, çirkin niyyətləri həyata keçirən, eyni zamanda bununla paralel olaraq video görüntüdə sarı gödəkçədə falan əməkdaşı olmayan bir şəxsin buraya daxil olaraq Zahar Mirziyev, Parkon Leytan Zahar Mirziyevin xidməti otorana daxil olaraq orada intim münasibətli əks etdirən video materialı biz sosial şəbəkələrdə izlədik. Bizim bu yayımları etməkdə məqsədimiz odur ki, rəhbər vəzifəli şəxs olaraq Dövlət Yanına Mühafizə Xidmətinin rəisi General Polkovnik Füzuli Əsədov nə üçün bu baş verənlərə dair hüquqi qiymət verilməsinə dair ictimaiyyətə açıqlama vermir? Axı onun rəhbəri olduğu bu qurumda baş verib bu iyrəncliklər. Nə üçün köməkçisinin vaxtdaşlı olaraq kabinetində həyata keçirdiyi çirkin əməllərdən bixəbər olubdur? İnandırıcı deyil. Nə üçün köməkçisinə vaxtdaşlı olaraq özü belə nəzarət edə bilməyib? Köməkçisi xidməti otağını içəridən açarla bağlayaraq müxtəlif şöbələrin qadın əməkdaşlarını cinsiz olaraq məruz qoymuşdur. Növbəti polkovnik leytenantlarımız fikirlərini öyrənir. Baş edir fikirlərimizi bildirmək. Baş verənlərə dair 3 polkovnik leytenant, 1 mayor. Zahur Mirziyevin baş verən iyrənciklərinə dair fikirlərini bildirmək. Xoş edir, ne fikirlərini? Bu iki versiyadan biridir. Bu başlayanlar iki versiyadan biridir. Niye rehberliğin sırf fikirleri bildirdi? Niye? Çok karşı zaman var ya. Rehberliği, yoksa nasıl var burada? Bilmiyorum. Derin derin yaşlı şöyle var mı? Şöyle var mı? Var. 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 Karşı edin. Kimdir? Reis kimdir? Kimdir? Terli terbiye işler üzere. Şöyle müdür? Karşı edin. Bu başlayanlara göre müfadik rəyini versin, fikrini versin. Canan Mayor, siz nə deyə bilərsiniz? Həmkarınız, Parkov Leytenant Zahur Mirziyevin yox vermiş olduğu intim münasibətlər əməkdaşlarınıza qarşı. İzləyicilər, biz bu silsilə
mərhələli canlı yayınlar ondan ötürü edirik ki, rəhbərlik çıxatma fikri bildirsin. Tərbiyəvi işlər üzrə burada şöbə müdürü Orban, cənab Bayrağ az öncə bizə bildirdi. Fikirlərini bildirdi. Cənab Prokuror, xahiş edir siz də fikirlərinizi bildirin. Zaur Mirzəyevin etmiş olduğu fərməli otağındakı iynəcilər. Canlı yayında fikrinizi bildirin, nə deyə bilərsiniz? Necə bir yayınlar? Gödəkçədə olan mülkü vətəndaşı belə Zaur Mirzəyev Farkon Milliyyətdən dəstəsindən su istifadə edərək, baxdığı təhlükəsizliyi binadakı kabinetinə dəvət edərək, dəfələrlə cinsi əlaqədə olmuşdur. Bunu belə qoymaq olmaz, bunu səhv yanaşmaq lazım deyil, bunu yalnız dəstəsində kararlaşdırılması qədəri ilə barışmaq kifayət etmir. Biz buna dövlətimizin ayrı-ayrı sahələrini tənzimləyə qanunverici haqlarına nəzərdə tutulan qaydada onun ciddi surətdə cəzalanmasını tələb edir. İstər media, istərsə də sizlər sağlam şəkət naminə yaşamaq istəyən əziz soydaşlarımız, biz istəyirik ki, sizlər də öz fikirlərinizi bildirəsiniz. Bax, bu dövlət yanğın mühafizə xidmətləri insanlara baş vermiş yanğın hadisəsini söndürmək xidməti həyata keçirilir, yoxsa əməkdaşlarının və digər mülki vətəndaşlarını daxil edərək ayrı-ayrı vaxtlarda otaqlarında intim, öz şəhvətlərini söndürmək məqsədi ilə, öz çirkin niyyətlərinə çatmaq məqsədi ilə, şəxsi ehtiyaclarını ödəmə məqsədi ilə burada xidməti həyata keçirirlər. Bax, biz bu baş verənləri cəmiyyətə ona görə yayılır ki, insanlarımız fikirlər bildirsinlər, aidiyyəti dövlət qurumları, cənab general Etman Mirzəyev, onun təkcə işdən çağırılması deyil, onun ən ağır cəzaya məhkum olunmasını biz tələb edirik, istəyirik. Çünki ona görə ki, bu idarənin daxilində, foyədə biz ümumiyyətli liderimiz, Masa Azərbaycan Dövlətinin qurucusu və primarı onun öndə ayı şəxsiyyət Heydər Əliyevin biz üstünü görürük. Bu üst olan qurumda, binada insanlara rastlaşdığı yanğın hadisəsinə bağlı kömək istəyir, kömək gözləyir bu qurumdan vətəndaşlar, yoxsa ayrı-ayrı vaxtlarda, sosial şəbəkələrdə bu binada baş verən intim, müxtəlif tozlarda baş verən intim pornografik videoları nəyə görə izləyicilər, nəyə görə xalqımız sosial şəbəkələrdən bu binada intim münasibətləri, pornografik videoları görməlidir. Bu bizim mentalitetimizə ziddir. Biz öncəki çəkilişlərində də canlı bağlantılarda qeyd elədim ki, görüntülərdə yer alan, dırnaqarası qəhrəman, özünün çirkin niyyətlərini realizə edən Polkovnik leytenant Zaur Mirzəyev, mən qətiyyətlə deyirəm ki, milliyyətcə erməlidir. Bunu mən əsaslarını ona görə gətirirəm ki, onun üz cizgilərinə diqqətlə fikir verin, videonu geriyə atmaqla, kadrlarda, epizodlarda onun üz cizgilərinə fikir verin, onun gözü, qaşı, sifət forması
Qafqazın xalqlarından biri olan